Oğlum bax, 75 yaşım var, 3 ildir kəndə su gəlmir. Bir balaca su gəldi ora, gölməsə kimi, yenə kəsildi. İçməyə də su satın alırıq, baxca da su ara bilmirik. Qalmışım babuşlankın umuduna, maşınla su açırıq. Biz neyiniyək, hara gedək? Hara gedək? Orta Muğan Saatlının bir neçə içməli su problemi olan kəndindən biridir. Burada Mirvari Ağayeva kimi çoxları suyu qazılmış quyulardan əldə edir və bu sular əsasən şor sulardır. 20 kilo bura yonca toxum çəkmişəm, nə qədər zəhmət çəkmişəm, pul qoymuşam, hanı mənə yonca çıxar. Mən maaşımı da verirəm, ot alıram. Mən xeyrin oldum ya, əyəqiyalım, boşasın. Mənim 75 yaşım var, 10 uşaq anasıyam. Mən nətər saxlayım ailəmi? Bab, bu nə qədər var? Bu boyda baxçanı, biz bu boyda şükran qaydırıq. Bax, yanımıza bax, bu suyu içində. Bax, suyu suarır, xəstələnir. Allah haqqa, Allah maaşımı da veririm iğniyə, davaya, dərmana. 800-900 manat maaşı evin. Bizim yaşamadır. 200 metrə yerdən gedirik, əlimizlə su gətiririk, malımıza, heyvanımıza veririk. Əkinimizə su tapırıq, pulla alırıq. Maşının 80 manata, nə bilim 60 manata, alını gətirib tökürük baxcamıza. Mən ona 7 baş küflət nətər dolanım. Nə pensiyalanım yox, nə maaşalanım yox. Buna mən necə dolanım? Həyata başı su gəlmir. Kəndim 4 ildir bizim kənd su görmür. Orta Muğan kəndinin digər bir sakini, Mirvari Bağırovanın özünün içməyə suyu olmadığından mal qarasına öz dediyi kimi şor su verməli olur. Elektrik suyu da varım, şor su, duzlu su verəcəm mala, öləcək. Bəs bu şor su mal heyvana ziyan eləmir? Bəlava ayıraq, qardaş, nə verim mən? Daha önce örgənim də, mal da şora örgənim, mən ağarım, nə verim? Ona da pulla alsam, çatdıra bilmirəm axı. Heç olmaq ildə bir dəfə verələr. Daha içir bax o şor suyu, o mal yaş yarımındadır, o nə böyük yiyəcək. Bu kəndin sakini Pərvin Əsgərov da içməli suyu satın alır. Ancaq o bu sudan həyatyanı sahəsində də istifadə etmək məcburiyyətindədir. Su nə tər gəlib, yəni qardaş, yəni ora mən aparıb bir motor atıb çayımı dolduram mədim. Yəni o çayını görürsəm, o çay mənim çayımdır. Yəni 3 tonluq çayındır, o çayını mən oradan doldura bilmədim, traktordan gətirsirdim. Yəni 20 manat verib traktor isə kamaza verdim, gətirsirdim. Yəni başqa cür yəni, əmələ gəlmir. Yerli icra hakimiyyəti kəndləri su ilə təmin etmək üçün su maşını ayırıb. Ancaq sakinlər deyir ki, bu onlara kifayət etmir. Əhalinin suya ehtiyacı çox olduğundan onu öz maşını ilə su satanlardan alırlar. Rahim Sarıyev kimi. Kəndə su aparırıq, cəmat içmək üçün belə ki, təmin edirik. Fırlanırsa, təmin edirik də. Çünki bu olmasa da cəmat pis vəziyyətdə qalar. Daş hovuzları var, daş basen edək də. Onun üçün qoyurlar, durulur, yavaş-yavaş istifadə edirlər. Yəni, daş durulur da, hərcə 300 üçün o suyu içmirlər, istifadə eləmirlər. İçmək üçün yəni, duruldurlar da, o daş basenəsində su özü durulur. Yəni, dibinə çökür, yavaş-yavaş orada istifadə edirlər. Yəni, beləcənə birbaşa içmək olmaz. Bəs bu kənddə niyə su yoxdur? Hakimiyyət bu insanları su ilə təmin etmək üçün hansı tədbirləri görmək fikrindədir? Bu sualla Azərsuya müraciət etdik, lakin qurum hələlik suallarımıza cavab verməyib. Bir ay əvvəl Saatlının bir neçə kəndinin əhalisi etiraz aksiyası keçirərkən, polis həmin aksiyanı yatırmaq üçün rezin güllələrdən istifadə etmişdi. Bu dəfəki səfərimizdə rayonun bəzi sakinləri bizimlə söhbətləşsə də, kamera qarşısında görünməkdən çəkindi. Onlar bizə dedilər ki, rayonda ictimai şəkildə etiraz edənlər sonradan yerli hakimiyyət orqanları tərəfindən polis dəyənəyi ilə döyülərək cəzalandırılır. Kəndlilər deyir ki, cəzalar bununla bitmir. Etiraz edən qazilər onlara edilən köməyin, etirazçılar isə təqaüd alanların verilən təqaüdlərin kəsilməsi ilə hədələndiklərini bildirirlər. Getmişdilər şikayətə, ayağından güllələdilər, qolundan güllələdilər, qayıtdı geri. Ta heç kim dinmir qorxusundan. Va belim əyilib. Silahla su sarmaq olar. Allah haqqı bala, qorxurlar, polislər gəlir. Aparı salın məktəbə, o kuma sırpırlar,
bıraxırlar. Bax, ayağından gül eləmişlər, bax, panqaketdən girin xəbər alıb. Daxili İşlər Nazirliyi kəndlilərin polis dəyənəyi ilə cəzalandırılması iddialarını rədd edir. Qurumun mətbuat xidmətindən BBC-yə bildiriblər ki, kəndlilərin səsləndirdiyi iddialar əsassızdır. Heç bir halda, heç bir vətəndaşın polis tərəfindən aparılıb, qeyri-insani rəftara məruz qalması ilə bağlı iddialarla bağlı suala cavab olaraq bildirirəm ki, bu iddialar tamamilə yanlışdır, əsassızdır, şəxsi mülahizələrdir, faksızdır. Aygül Mehman, İlkin Həsənov, BBC Saatlı.